İşğaldan azad olunan ərazilərdə iqtisadi inkişafa nail olmaqdan ötrə aqrar sektorun bərpası əsas prioritetlərdəndir. Artıq Kənd Təsərrüfatı Nazirliyi, Azərkosmos Açıq Səhildə Cəmiyyət ilə birlikdə bu ərazilərdə faktiki əcinaltı torpaqlarda çohulluq əkmlərinin peyk təsvirləri əsasında xərdələşməsinə aparıb. Həmin torpaqlarda əkinlərin aparılması, o cümlədən çohulluq əkmlərinə aqrotexniki qulluq tədbirlərinin göstərilməsi məqsədi ilə ilkin işlərə başlanılıb. Təbii ki, aqrar sahənin inkişafı üçün ən əsas zəruri olan element məhsul faktordur. Bütün bunları nəzərə alaraq Qarabağda 13 hidroloji stansiyanın quraşdırılması planlaşdırılır bunda da Qarabağ ərazisində yerləşən çaylarda hidroloji müşahidə şəbəkəsi bərpüləcək. 1990-cı ilə qədər Qarabağda 17 hidroloji məntəqə fəaliyyət göstərirdi. Əsas çaylar üzərində, lakin artıq 30 ildir ki, hidroloji şəbəkə fəaliyyət göstərmir və yaxın 4-5 il ərzində Qarabağda planlaşdırılmış işlər çərçivəsində burada Qarabağın iri çaylarında Tärtər çayında 3 məndə, digər çaylarda da müasir avtomat hidroloji stansiyaların quraşdırılması planlaşdırılır. Hidroloji nəzarət mexanizminin avtomatlaşdırılmış qaydada həyata keçirilməsi su həcmlərinin tam şəkildə proqnozlaşdırılmasına imkan verəcək. Bu isə kənd təsərrüfatı sahəsində istehsalın artırılmasına, eləcə də suvarılan sahələrdə suya tələbat zamanı qeyri-stabilitiyin aradan qaldırılmasına şərait yaradacaq. Axtar mətləsləmiş hidroloji stansiyaların yaradılması, deməli su ehtiyatlarının öncədən dəqiq proqnozlaşdırılmasına, problemlərin əvvəlcədən görülərək aradan qaldırılmasına kömək etmiş olacaq. Bu isə kənd təsərrüfatının su təminatında e, problemlərin qabaqlamasına və yaranmadan öncə aradan qaldırılmasına və kənd təsərrüfatı istəyə salınan bu sahə üzrə inkişafına zəmin yaradacaqdır. Və elə-getdü növbəti etaplarda isə e, su elektrik stansiyalarının yaradılması üçün əlverişli imkanlar ortaya qoyacaqdır. Nəzərə alınsa ki, Qarabağda sıx çay şəbəkəsi mövcuddur. Bu çayların Qarabağın və ölkənin digər rayonlarının kənd təsərrüfatı kompleksi üçün böyük əhəmiyyəti var. Məhz bu səbəbdən yaxın 4-5 il ərzində Qarabağda müasir avtomatlaşdırılmış hidroloji stansiyaların tətbiqi planlaşdırılır. Stansiyalar Tərtər çayı, Haçın çayı, Qarqar çayı, Lev çayı, Çöndəran çayı, Zaboq çayı, Bərüşat çayı, Oğçu çayı Bu səhiyyə çay araşdırma çayında quraşdırılacaq. Ekspertlərin fikrincə, əgər həmin avtomatlaşdırılmış stansiyaların fəaliyyəti gözlənilən nəticə verərsə, o zaman Azərbaycanın su ehtiyatları, xüsusilə həmin ehtiyatların gələcəyi ilə bağlı daha dəqiq proqnoz vermək mümkün olar. Bununla da ölkədə yeni elektrik stansiyaları, eləcə də hidroloji stansiyaların yaradılmasından danılma bilərik. Səmuhi Vaqifov elçin Tağıyev, İqtisadiyyat revelləri.